Amerika Birleşmiş Ştatlarının Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri William Burns Georgia Texniki Universitetində çıxışı zamanı maraqlı fikirlər səsləndirib. Çıxışının böyük bir hissəsini Rusiya-Ukrayna müharibəsinə həsr edən Burns saçlarının çoxunu Putin ilə olan mübarizəsində ağartdığını söyləyib. Described our mission well. CIA rəhbəri 15 il əvvəl Amerika Birləşmiş Ştatlarının Moskvadakı səfiri olduğu dövrdə Rusiya prezidenti Vladimir Putini etibarsız, qisasçıl və acgöz biri kimi tanıdığını qeyd edib. Burns həmçinin ölkəsi üzərində hakimiyyətinin dərinləşməsi nəticəsində Putinin daha çox risk aldığına diqqət çəkib. CIA şefi bütün bunlara baxmayaraq Rusiya prezidentinin yanıldığını deyib. Ukraynada baş verənlər Putinin planlarının həyata keçmədiyini, onun yanıldığını göstərir. Putin illərdir real bir ölkə olmadığını iddia etdiyi Ukrayna ilə müharibə aparır. Qeyd edək ki, Kəşfiyyat İdarəsinin direktoru çıxışının sonunda Rusiyanın Ukraynada kiçik miqyaslı taktiki nüvə sahalarından istifadə edə biləcəyindən narahatlıq duyduğunu bildirib.